Salam əziz dostlar, əziz şagirdlər, kitab sevərlər. Mən qərar aldım ki, bundan sonra oxuduğumuz kitabları sizə kiçik video formatda çəkək və siz də düzdür, mən neçə illərdə oxuduğum kitabları həmişə Facebookda, WhatsAppda və Instagramda paylaşırdım sözlü formada. İstəyirəm ki, video formatda çəkək bunu. Bu gün mən yanvar ayından bəri 2023-də oxuduğum 14-cü bədii əsəri sizinlə bölüşmək istəyirəm. Əsər Fərman Kərimzadənin Qoca Qartalın ölümü əsəridir. Siz deyirsiniz ki, Fərman Kərimzadə əsasən tarixi mövzuda əsərlər yazılır və onun Xudafənin Körpüsü, Çaldıran Döyüşü əsərləri mən illər öncə oxumuşam. Bu əsər də olduqca maraqlı bir əsərdir. Fərman Kərimzadə tarixə bağlı bir yazıdır və bu əsərində də o Azərbaycanın Qarabağ xanlığı, o cümlədən Azərbaycan 18-ci əsr xanlıqlar dönəmi çox geniş şəkildə və çox bədii formada və tarixi izləri itinməmək şərti ilə təsvir edilir və bu əsərdə həmçinin Qarabağ xanlığına qarşı müxtəlif xanlıqların birləşməsi və sonradan Şəki xanlığına qarşı Azərbaycan xanlıqlarının Qızılqaya xəyanəti törətməsi məsələsindən bəhs olunur. Tarix sevərlər üçün, zaten mətədə biz bu hadisələrə şagirdlərimiz öyrədir, tarixi sevənlər üçün, tarixə biganə yanaşmayanlar üçün gözəl bir əsər olacağını düşünürəm və arzularam ki, hər bir şagird, hər bir müəllim, hər bir tarix sevər şəxs bu kitabı oxusun. Az pulla böyük sərvət əldə etmək istəyirsinizsə, kitab alın, kitabdan faydalanın. Diqqətinizə görə sağ olun.